Nadir Qafarzadə hazırlaşır və Rüfət Axundov finiş xəttinə doğru getdi. Xanım Malafzadə, xanım Malafzadə aşağıya doğru hərəkət edir. Kemal Cenk işdən yolun yarısında. Aygün Kazımova. Günel Ələkbərova finiş xəttinə doğru irəlilədi. Günel Ələkbərova həyəcanlı görsənir. Azərbaycanca danışdı birazdan. Elə biz türkçə danışır, Azərbaycanca danışdı söndür. Erməni malımızı dokunmuyor. İki hamamın ikisinə də girdim, hamısını polunu açmışam, hamısı bumbuzdur. Çox başıma çalıram, nəfəsim mən özümü qızdırıram. Nəfəsi bizim. Dəyanət İsmailov, oxumusunuz, o müqavilə ilə tanışsınız. O müqavilədə soyuq su ilə duş qəbul eləmək yox idi. Burada bir bozukluq var. Bu düzgündür. Siz günorta nəzərdə tutulmuş yemək normasından götürürsünüz, gətirirsiniz, ehtiyac üçün qoyursunuz bura. Hər iki komanda bu günləri cəzalandırılacaq. Ac və sus. Эй, ты оператор, я есть хочу! Ты понимаешь?